Sahib Məmmədov. Kaş gördüyüm yuxu gerçək olaydı. Uca bir zirvədə, günəşli dağda, atamı, anamı yuxuda gördüm. Gül çiçək içində, bəhərli bağda, atalı, analı illərə döndüm. Kaş gördüyüm yuxu gerçək olaydı. Sanki agah olub güzaranımdan, məni məzlum seyr edirdilər. Pərt, pərişan olub mənim halımdan, mənə hey dualar söyləyirdilər. Kaş gördüyüm yuxu gerçək olaydı. Xoşbəxtim yanımda onlar var deyə, nurlu baxışlardan qüvvət alırdım. Ehtiyac duysam da nəsə deməyə, nədənsə dinməyib fikrə dalırdım. Kaş gördüyüm yuxu gerçək olaydı. Elə bil kimisə axtarırdılar. Bu sorğu suala cavab çox idi. Hər şeyi gözümdən anlayırdılar. Mənimsə deməyə sözüm yox idi. Kaş gördüyüm yuxu gerçək olaydı. Anam bağışladı taxıl zəmisi, atamsa yəhərli at qoyub getdi. Apardı onları Nuhun gəmisi, atamla, anamla görüşüm bitdi. Kaş gördüyüm yuxu gerçək olaydı. Sarsıntı içində ayıldım heyhat, yuxum səhərəcən ərşə çəkildi. Düşündüm beləymiş bu zalım həyat, atasız, anasız gör neçə ildi. Kaş gördüyüm yuxu gerçək olaydı. Atamla, anamla keçən günləri şirin duyğularla yadıma saldım. Yuxuda gördüyüm qızıl gülləri, bəhrəli bağları qələmə aldım. Kaş gördüyüm yuxu gerçək olaydı. Kaş gördüyüm yuxu gerçək olaydı.